Hər kəsə salam. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən qırmızı şirin biberdən hazırlanan tomat reseptini sizinlə paylaşacağam. Biberlərin saplağını qoparıb, içərisindəki toxumları təmizlədikdən sonra axar suda yaxşı-yaxşı yuyuram. Daha sonra hissələrə bölürəm. Ət çəkən maşından keçirirəm. Qazana əlavə edib yarım saat bişirirəm. Bir xörək qaşığı duz və 2 xörək qaşığı duru yağ əlavə edib qarışdırıram. Ocağı söndürüb ilıq hala gəlinədək soymasını gözləyirəm. Blenderlə püre halına gətirirəm. Və yenidən 10-15 dəqiqə bişirib ətrafa sıçramaması üçün tez-tez qarışdırıram. Sterilizə etdiyim bankaları əlavə edib qapağını üzərinə qoyduqdan sonra bir-bir qazana yerləşdirirəm. $20 dəqiqə qaynadıqdan sonra qazandan çıxarıb qapağını bağlayıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videomu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.